Ermənistanın yalnız Ağdam rayonu üzrə mina xəritələrini ala bilmişik. Digər rayonlarda yüz minlərlə mina var. Bunu prezident İlham Əliyev BMT-nin sivilizasiyalar alyansının ali nümayəndəsi Miguel Ángel Moratinosu qəbul edərkən deyib. Yəqin sizə məlumat verilib ki, bir aydan az vaxtda biz artıq yenidən qurma prosesinə başladıq. Siz gördünüz, hər şey dağılib. Eyni zamanda təkcə Ağdam rayonunda 97 min mina basdırılıb. Biz Ermənistandan yalnız Ağdam rayonu üzrə mina xəritələrini ala bilmişik. Ticarə rayonlarda 100 minlərlə mina var. Onlar xəritələri bizə vermətdən imtina edirlər və bizdə artıq 100-dən çox öləm və yaralanan oldu. Müharibə başa çatandan sonra minalardan piyada əleyhinə və tank əleyhinə minalardan 30-a yaxın adam həlak oldu. 100-dən çox mülki şəxs yaralandı. O cümlədən bu ayın əvvəlində 2 jurnalist həlak oldu. Bilirsiniz ki, onlar şəhərləri müharibə zamanı, 1-ci Qarabağ müharibəsi zamanı deyil, ondan sonra dağıdılar. Onlar bunu 1-ci Qarabağ müharibəsi dayanandan sonra, demək olar ki, 30 il ərzində sistematik şəkildə Biyəncə səbəbdən dağıdıblar. Birincisi bütün tikinti materiallarını götürmək üçün. Çünki evlər sökülmüş, daşlar aparılmışdı. Bu oğurluq idi. İkinci səbəb Azərbaycanlılara geri qayıtmağa imkan verməmək idi. Çünki onlar düşünürdülər ki, total dağıntıdan sonra heç kim qayıtmayacaq. Own Azerbaijan's friend said by the UN official, he expressed regret for the displacements he saw in Agdam. Ardımda bəyanatımda, yekun bəyanatımda dedim ki, mən bir növ qaraşıq hisslər keçirirəm. Birincisi, siyasi və peşəkar həyatımda heç vaq görmədiklərimin şahid oldum. Heç nə yoxdur, tamamilə dağıntıdır. İnsan kədərlənir ki, 21-ci əsrdə belə bir halın necə şahidə olmaq olar. İkincisi, düşünürəm ki, Ağdama səfərim yaxşı keçdi. Çünki sizin xüsusi nümayəndələriniz mənə gələcək üçün planı göstərdi. Bu böyük bağışdır, cənab prezident. Yolları insanların məşğul olduğunu, dinamikanı görmək imkanı böyük qürur hissi verir. Azərbaycan hər zaman inkişaf edib və bu inkişaf daha da güclənəcək. Mən özümü hər zaman Azərbaycanın dostu hesab etmişəm. Bu dəfədə sizinlə olmaqdan və Birləşmiş Millətlər Təşkilatının Sivilizasiyalar Alyansının ali nümayəndəsi qismində yeni missiyamda sizin səylərinizi, Xarici İşlər Nazirliyini və Mədəniyyət Nazirliyinizi dəstəkləməyə çalışmaqdan qürur duyuram.